Zasa'yla düştük. Tüm Ermeniler oldu sanki. 100 Zasa'da vurmuşlar bize. Bize düştü Zasa'ya. 11 efendim. Sizin beləçi var idi? Bəli. Beləçi Şuşalıdır. Ben beləçinin D-kartı olmağını bilmirəm. Bizim fikrimizden bizi beləçilər satmışdı. Satmışdılar. Bəli. Sizin fikrinizi ya orada çoxları belə fikirləşirlər bir beləçilər satıb. Polkovnik Əhmədov buradın dediyinə görə dedi ki bizi satıblar. Necə qarşıladılar bu? Necə düşdü səliyə? Danışdı, necə oldu? Demə, səsin hamısını danışın. Biz əvvəl getməliydik. Burada körpü var most. Bizi qoymuş zədəçi biz mostu tutmalıydık və oradan hücuma keçməliydik. Biz səhər 6'ya bir 10 dəqiqə qalmış. Biz artıq deməli bələdçi biz aparıb biz mostu keçmişük. Mostu keçən mostdan keçdik biz daha doğrusu. Biz keçidib çaydan, dərədən biz mostu görməmişik. Biz aparıb başqa yerə. Başqa yerə qazı bura əvvəldən sağdan və soldan tələ qurulubmuş. Biz ora çatan kimi də güllə atdılar bizi əvvəl gedən adamla saldatdan 10 metrə qabağa, bir də axır gedən saldatdan 10 metrə arxaya və bizim hansı pozisiyada olduğumuzu dəqiq olaraq bildirdi. Aşağıdan atıldı güllə. Və bundan sonra biz istədik atışma başlayan kimi irəliləyik, irəlidən çıxaq. Biz artıq irəliyini bağlamışdılar, atış açma başladılar. Sonra məcbur olduq ki, gəldiyimiz yolu qayda. Gəldiyimiz yolu qaydanda da bizə dedi, ermənilər artıq oranı tutmuşlar. Bizə dedilər, silahı qoyun yerə. Biz təslim olun, biz əsir götürəcəyik. Əhmədov dedi ki, öldü var, döndü yoxdur. Şuna qorxmayın, axırıncı döyüşümüz olsa, biz öz qanımızda olsa, heç olmazsa almalıyıq. Bəs bələdçi necə oldu? Bələdçini Əhmədovdan soruşdum, Falqan Əhmədovdan. O, mənim kimi bilmədi bələdçiniz oldu. O gün bələdçinin nə vaxt yoxa çıxmağın, mən deyə bilmərəm. Çünki döyüş başladı, 10 dəqiq olardı. Mən soruşdum, bələdçi sənə rasiyada ondadır. Rasiyada xəbər verir, Əhməd dedi ki, artıq bələdçi yoxdur. Ola İndi burada bir şübhədə var, ola bilsin bələdçi bizdən 10 metr qabaqda olub, vurublar bələdçini, o deyə bilmərəm. Biz artıq meyitləri indi oradan götürəndik, biraz yox ki, bələdçiyə gedin. Ölüb orada bizdən əvvəl o, yoxsa... Sən də bax. Bəs sonra necə oldu? Sonra biz saat 6-10'daya qalmışdan 11'in yarısına kimi belə, ona kimi vuruşdu. Bizim birinci, deməli, snayperimiz vardı, Andrey. Birinci Andrey'i vurdular, əvvəl qarın nahiyəsindən, sonra isə başından. Andrey öldü, sonra iki nəfər öldü bizdən. Sonra komandiri otanı yaraladılar, ayağından. Sonra demək olar ki, bütün bizimlə gedən qrupa əksəriyyətə yanına vurulmuşdu. Bir dənə deməli içərisində yarasız mən idim, mən də axırda arxadan vurdular. 11 nəfərin bir dənə sən salamat qalmışsan, hə. Qalan ondan xəbər yox. Ondan deyəsən, ikisini dəqiq bilirəm, plan düşdü, üçüncüyü deyə bilmərəm. Könüllü düşdülər ya burada? Xeyr, olan artıq patron qutarmışdı. Şey orada qışqırdı ki, ermənilərə ki, söyledi de, dedi ki, artıq güllə atmağıza dəyməz, bir şey yox, artıq patronlar yox idi olaraq. Eyni vaxtda da Şuşalar həlak olublar. Bugünlərin Şuşalardan da bugünlərin səhvlərimiz 6-sı dəfin olunub. Şuşanın batalyonu döyüşdə iştirak etməməli idi. Onlar demək olar ki, özləri döyüşə gedib girib. Öz başına? Bəli, onlar döyüşdə iştirak etməməli idi bizim planına görə. Necə bilirsən, onların üstündə deyən adam olub, heç olmasa zabit falan. Elə əsgərlər gediblər yoxsa təkcə? Yox, zabitlə gediblər, indi tay deyən bilirəm hansı səviyyədə. Çünki əsgər zabitsiz heç bir hərəkət edə bilməz. Yəni bir-birinizdən xəbərsiz işləmişsiniz də. Onlar tamam öz başına gediblər, siz zaman müdafiə nazirliyinin bilavasitə rəhbərliyi.